Gələn aydan Azərbaycanda qadınların pensiya yaş həddi 6 ayda artırılacaq. Mən bilmərəm, bəlkə mən heç səbəb bağlamaq olmur, bəlkə öləcəyəm. Bilmək olmaz onu, amma tez almaq yaxşıdır. Çətin zamandır. 2017-ci ilin iyulun 1-dən Azərbaycanda kişi və qadınların pensiya yaşı 65-ə qaldırılıb. Hazırda təqaüd yaşının hər il 6 ay qaldırılma prosesi kişilər üçün yekunlaşsa da, qadınlarda 2027-ci ildə bitəcək. 2019-cu ildə ölən kişilərin 30% 60 yaşına çatmamış ümumiyyətlə. Yəni qadınlar arasında bu nisbətən daha aşağıdır, amma kişilər arasında bu çox yüksəkdir. Daha doğrusu 40%, 30-40% arasındadır. Yəni faktiki olaraq iş qabiliyyətinə malik insanlar çatmır 65 yaşına. Yəni bu böyük problemdir. Ekspertlərin fikrincə, dəyişikliklər yaşlı insanların rifahına mənfi təsir göstərir və məqsəd büdcə vəsaitinə qənaət etməkdir. Bəs pensiya yaşının 65-ə qaldırılması haqqında vətəndaşlar nə deyir? Düzgün deyil. Qadınlar əsərinin vaxtında, qadınların pensiyaya çıxma vaxtı var idi, kişilərin çıxma vaxtı var idi. İndi istəyirlər ki, öləndə pensiya almasınlar. Hökumət onu istəyir. Pensiyaya çıxanlar pensiya almasın. Yəni də işdə ölsün, işləməyənlər də evdə ölsün. Onu istəyirlər, hər şey istəmir. Yox, 65 yaxşı dövür. 65 çox uzun. İndi insanlarda nə ömür var? Heç. Hələ 62 əgər yarımsa çox gözəl. 65 çoxdur. 65 çoxdur. 60 yaşıdır. Nə qədər az olsa, yaş, belə yaş, yaşıdır. Var, iş var. Cəmaat hamısı xəstədir, qocadır, işləyə bilmirlər, iş yoxdur. Çıxıb oturar evdə pensiyaya dolanar da. Ay gözəl, bu saat heç 65 yaşına çatan olacaq ki. Yüksək pensiyamız olsa, heç burada gəlib oturmaram. Mən tezliklə gözləyirdim ki, mənim 60 yaşım olacaq. Mən bu biri sosial izad pensiyaya çıxacağım da, əmək pensiyasinə. Stajım da var idi. İndi eşitdim ki, belə deyirdim, heç bəş onu görməyəcəyim. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, elm və texnikanın inkişafı insanların həyat səviyyəsinin uzanmasına imkan yaradır. İqtisadçı Toğrul Maşallı isə izah edir ki, ömrünün uzandığı ehtimal olunan vətəndaşlar hazırki pensiyonerlər deyil. Məsəl üçün, hər il Dövlət Statistik Komitəsi bir rəqəm çıxardır ki, insanların neçə il olar yaşayacaqlar. Məsəl üçün, 90-cı illəri anadan olmuş insanların yaşama illəri sayı təxmin çoxdur. 72-dən yüksəkdir, 72-75-ə yaxındır. Amma bu, 90-cı illərdə anadan olan insanlara aiddir. Hindi pensiyaya çıxanların əsas hissəsi əlbəttə ki, onlar 50-ci, 60-cı illərdə anadan olan şəxsdir, 50-ci illərdə əsasən. O zaman ömür ehtimalı necə il, onlarda daha aşağıdır, 65-dir, 70 maksimumdur, yəni çox aşağıdır. Çünki 50-ci illər nəzərə almaq lazımdır ki, həm səhiyyə sistemi onların cavan olduğu dövrdə daha zəifdir və s. Və Nazirlik daha çox istinad edərək bizim elə bil ki, daha cavanların yaşamaq ehtimalına daha qocalar üçün pensiya sistemini qurur. Yeni qanunvericiliyə görə həmçinin 25 il iş stajı və pensiya kapitalı yetərli olan vətəndaşlar əmək pensiyası ala bilir. Daha az çalışmış insanlara isə dövlət yaşayış minimalından aşağı olan 130 manatlıq müavinət verir. İndiki məqamda əsas siyasət ondandır ki, vəsaitlərə qənaət eləyək, ən minimal olaraq insanlara vəsait ödəyək. Təəssüflər olsun ki, belədir. Məsəl üçün, 25 illik staj məsələsi xaricdə yoxdur bir çox ölkədə. 10 illik staj məsələsi var, 12 illik staj məsələsi var. Bizdə də 12 illik vaxtdır. Amma indi 25 illik. 25 illik stajın qoyulması artıq birbaşa olaraq insana göstərir ki, biz sizə elə bil ki, minimal ödəniş etmək istəyirik. Çünki 130 manat çox böyük vəsait deyil də. Mütəxəssislərə görə bu yanaşma yaşlı insanları daha ağır həyat yaşamağa məhkum edir.